Sabahınız xeyir, hörmətli azarkeşlər, hörmətli Qarabağ sevərlər. Qarabağ klubunun YouTube kanalı yenə də oyun öncəsi materialla sizin qarşınızdadır. Əlbəttə, hər zamanki kimi bugün də çox həyəcanlıyıq. Həyəcanımızdan əlavə, bax bu yağışla da fikirləşirik ki, komandamız necə başa gələcək, özümüzü fikirləşmirik bu gün qətiyyən. Çox ümidvarıq ki, əsasən Dumanlı Albiona, Britaniyaya xas olan bax bu yağışlı havada futbol bugün Qarabağımız üçün də çox düşərli olacaq. Rəqib isə Ajax'dır. Düzdür, 5 oyunun hər birində uduzublar atsanına baxmayaraq, amma bugün onlar geri dönüş etmək üçün paytaxtımıza səfər ediblər. Qarabağ komandası isə əgər 24-lüyə qalmaq istəyirsə, 3 xal qazanacağımız təqdirdə çox böyük üstünlük əldə edəcək ki, bugün də klubumuz bacardığını edəcək. Hər zamanki kimi hava yağışlıdır, futbolçular bir qədər əvvəl meydanın vəziyyəti ilə tanış oldular, bir qədər sonra isə ən sevdiyimiz məqamlardan biri futbolçuların isinmə hərəkətləri üçün meydana gəlməsini sizə təqdim edəcək. Paytaxtımızda ev oyunlarında bu fikri qeyd edirəm. Futbolda əsas olan məsələlərdən biri də isinmə hərəkətləridir. Nə qədər şablon səslənsə də ümidvarıq ki, bugün də Qarabağımız üçün elə bu cümlə yenə də düşərli olacaq. Bizi izləməyə davam edin, həyəcan da davam edir. Bugün Qarabağ Futbol Klubu bizim fəxrimiz, bizim qürur yerimiz. Son günlərdə həm siyasi baxımdan, həm iqtisadi baxımdan bizim uğurlarımızı təzahür edən Qarabağ Klubu Avropa nəhəngi, Niderland nəhəngi Ajax'la qarşılaşır və ümid edirik ki, yüksək nailiyyət əldə edəcək, qələbə əldə edəcək və uğurları ilə bizi sevindirəcək. Qarabağa uğurlar arzulayır. İnşallah udacaq. Ajax'ı da udacaq, Liverpool'u da udacaq, Frankfurt'u da udacaq. Hamıyı uda gedəcək və Çempionlar Liqasında beləcə də qazanacaq. Qarabağa uğurlar, sizə güvənirik uşaqlar. Salam dəyərli Qarabağ nazirkeşləri. Bugün Qarabağ Ajax oyunudur. Biz bugün tribunalara gəlmişik komandamızı dəstəkləməyə. Sona qədər biz komandamıza inanırıq. İnşallah 8-də bir mərhələyə keçəcəyik və nəticə göstərəcəyik. Uğur var Qarabağ. Hər şeyə görə çox sağ ol Qurban Qurbanov. Sevirik səni Qurban Qurbanov. Uğurlar arzulayıram Qarabağa. Hər oyunda olduğu kimi bu oyunda da yanındayıq. Havaya baxmayaraq buradayıq. Buradan Qurban müəllimə, bütün oyunçularımıza güvənirik. Ümid edirəm ki, bugünkü oyun bizim qələbəmizlə nəticələnəcək. Bütün azarkeşlərimizə və Ajax oyunçularına uğurlar arzu edirəm. Qarabağ həmişə belə tarixi oyunların memarı olub. Bugün qələbə 3-0 bizim olacaq. Qollar da Zubir, Medina və Leandrodan gözləyirəm 1-ci dəqiqədə. Qarabağa uğurlar arzu edirəm. Ümid edirəm ki, bu oyunda qalib gələcəyik. Qarabağa güvənirik, uğurlar arzu edirik. İnşallah növbəti oyunlarda da qələbə qazandığımız kimi bu oyunda da qələbə qazanarıq. Uğurlar Qarabağ. Qarabağ sizi izləyirik, sizə uğurlar. Sizə uğurlar və sizi çox sevirik. Qarabağa bu indiki mərhələdə uğurlar arzulayıram. Yəni indiyə kimi yaxşı gəlibdi. Çətin rəqiblər demək olar eləmişik. Düşünürəm ki, bunlar da keçib inşallah ilk 24-lükdə yerimizi təmin eləyəcəyik. Yenə də nəticələri yüksək gözləyirik. 2-1 Qarabağın xeyrinə gözləyirik. Çünki Chelsea kimi bir komanda ilə 2-2 qalan bir komanda Ajax'ı rahat bir şəkildə mən düşünürəm ki, qalibiyyətlə bitirər. Bəli, hörmətli izləyicilərimiz, stadion havasından da yəqin başa düşürsünüz ki, Ajax futbolçuları yavaş-yavaş isinməyə çıxdılar, amma komandamızın üzvləri artıq isinməyə başlayıblar. İlin son oyunudur. Çox böyük gərginlik və həyəcan ola bilər. Çünki bəlkə də ilk dəfədir ki, Çempionlar Liqasında Qarabağ üzərində belə bir təzyiq var. Hər kəs komandamızdan qələbə gözləyir, 3 xal gözləyir. Bu isə özü-özlüyündə müəyyən gərginlik yarada bilər. Amma hava şəraitinə baxmayaraq komandamız oyuna tam hazırdır və əminliklə deyə bilərik ki, futbolçularımız əllərindən gələnin ən yaxşısını edəcəklər. Səbirsizliklə qarşılaşmanın startını gözləyirik. Hörmətli izləyicilərimiz, əlbəttə ki, bugün qarşılaşmanı izləməyə gələn azarkeşlərin sayı hesabı yoxdur. Hava şəraitinə baxmayaraq hər kəs sevimli komandamızı dəstəkləməyə gəlib. Amma hazırda mənim yanımda, mən əminəm ki, təqdimata da ehtiyac yoxdur. Azərbaycan futboluna bələd olanlar, Qarabağ klubunun azarkeşləri xüsusilə də Qarabağ komandasının, əgər icazə verirsə, keçmiş əfsanələrindən biri deyim, icazə verirsinizsə,
Aslan Kərimov mənim yanımdadır. Milli komandamızın keçmiş üzvü, Qarabağda uzun müddət çıxış etmiş Aslan müəllim yanımızdadır. Aslan müəllim, xoş gördük sizi bu yağışlı havada. Əlbəttə ki, həyəcanımız çox böyükdür. Bir qədər əvvəl mən də vurğuladım ki, bəlkə də ilk dəfədir ki, Qarabağın üzərində bax belə məsuliyyət var ki, hər kəs 3 xal gözləyir. Bax bu məqam özü Qarabağ komandasının oyununa necə təsir edə bilər? Təbii ki, təsir eləyir. Əslində bu oyundan öncə Çempionlar Liqasının qrup mərhələsində düşərkən bəlkə də fikir vermişsiniz, mənim ümumiyyətlə bütün müsahibələrimdə Qarabağın Çempionlar Liqasındakı oyunlardan həzz almağımızı, hesab neçə olursa olsun fərq eləmir. Yəni biz burada iştirak edirik və belə bir həyəcanı azarkeşlər yaşayırsa, bu doğrudan da hər bir ölkə üçün, hər bir komanda üçün qismət olan bir şey deyil. Hətta Türkiyədə belə buna həsrətindədirlər. Ona görə də bu həyəcan olmalı değildi. Amma qələbələr qazandıqca, artıq qrupdan çıxmaq ehtimalımız olduqca, təbii ki, həm azarkeş, həm media tərəfindən də bir balaca təzyiq yaranır. Amma ümid edirəm ki, oyuncularımız artıq təcrübəlidirlər. Yəni ilk dəfə deyil Çempionlar Liqasında çıxış eləyirlər. Həm Avroliqada iştirak, həm Çempionlar Liqasındakı iştirak. Yəni oyuncularımız artıq bu təzyiqə vərdiş eləyiblər, öyrəşiblər və düşünürəm ki, bu cür oyunlara artıq rahat şəkildə hazırlaşa bilirlər. Çünki Bakıdakı Chelsea ilə qarşı oyunumuz və dünya qrandı, son dünya çempionu klublar arası belə bir komandaya qarşı oyunumuz onu göstərdi ki, biz əslində həyəcanlı deyilik, həyəcanlanmırıq və bu baxımdan hesab edirəm ki, Ajaxa qarşı da biz layiqincə çıxış eləyə biləcəyik. Təbii bu Çempionlar Liqasıdır, Ajaxın adı əslində belə də Çempionlar Liqasının neçə dəfə qalibi olmuş, amma son turnirdə 0 xal toplamış bir komanda bəlkə də azarkeşlər üçün öyle deyək də asan bir rəqib kimi görsənə bilər, amma bu nisbətdə asan da ola bilər. Yəni Chelsea ilə nisbətdə bəlkə bu oyun bizim üçün biraz asan gələ bilər. Hər halda konsentrasiyamız tam 100% olmalıdır və məncə bizim texniki heyət Qurban Qurbanov və onun köməkçiləri bu oyuna oyuncularımızı necə lazımdırsa hazır eləməyi bacarıblar və düşünürəm ki, bizim bu oyunda 100% gol imkanlarımız olacaq. Nə qədərini qola çevriləcək onu deyə bilmərəm, amma ümid edirəm ki, azarkeşlərimiz bu yağışlı gündə sevinə-sevinə öz evlərinə gedəcəklər. Aslan, biz sizə təşəkkür edirik. Sizə də Qarabağımıza da uğurlar arzulayıram. Mən təşəkkür edirəm. Ümid edirəm ki, ən azından Qarabağ azarkeşləri, o həqiqi Qarabağ azarkeşləri, bu yağışlı havada onları tək qoymayan azarkeşlər bu günlərim evlərinə sevinə-sevinə evlərinə gedəcəklər. Bilmirəm, bəlkə də Bakıda belə də canfəşanlıq eləyəcəklər. Amma ən azından bu xoşbəxtliyi, bu sevinci yaşanacaq Qarabağ olaraq. Bir daha təşəkkür edirəm. Sizin arzularınıza qoşuluruq. Minnətdarım. bərabərləşir. 1-1. Hər zaman vurğuluyuruq ki, Qarabağ təkcə Azərbaycanın, qonşu ölkələrin yox, bütün Avropanın, dünyanın futbol ictimaiyyətinin diqqət mərkəzindədir və bugünkü görüşdə Qarabağ komandasının uğurlu oyunu, əlbəttə ki, hələ ki hesab 1-1-dir ki hissədə, amma bununla yanaşı mən azarkeşləri xüsusi qeyd etməliyəm. Əlbəttə ki, paytaxtımız bu havada futbol izləməyə o qədər də öyrəşməmişik, amma komandamızın uğuru, bu günə qədər qazandığı nəticələr azarkeşləri də hazırda bax stadiona yığıb. Demək olar ki, boş yer yoxdur. Bir daha sübut olunur ki, komanda qələbələr qazandıqca, uğur qazandıqca azarkeşlər də onun yanındadır. Tək ki, bu birliyimiz sonda bizim sevinç mənbəyimiz olsun.
ümidimiz yalnız bunadır. Qarabağ komandasına ikinci hissədə uğurlar arzulayırıq. Elvin göndərir ancaq kim bitirəcək? Zərbə və top qapıdan keçir gol! Mateus Silva gol, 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 gol! 2-1! Qarabağ 2, Ajax 1. Yenidən hesab bərabərləşir. Oskar Kulak Ajax oyunda ilk dəfə hesabda irəli çıxarır. Hesab arasındaki fərqi 2 topa çatdırır. Qarşılaşma yekunlaşdı. Təəssüf ki, bugün istədiyimiz nəticəni qazana bilmədik. Hesabda öndə olsaq da və əlbəttə ki, əsas sualımız da ondan ibarətdir ki, oyunun gedişatında ikinci hissədə o qırılma nöqtəsi hansı idi və nələr baş verdi ki, yəni bax bizim komandamızda ardıcıl toplar buraxıldı. Bax bu ümumilikdə nə ilə bağlı idi? Həmin o qırılma nöqtəsini istərdim desin. Futbolun belə şeyləri var. Doğrudan da yəni hesabda irəlidə idi. Hər şey yaxşı getdiyi bir zamanda, məqamda bizi əks hücumda yaxaladılar. Yəni və bərabərlik topunu vurandan sonra yəni dəqiq səbəblərini deyə bilmərəm. Ola bilsin ki, hər hansı bir mental səbəbləri idi. Bilmirəm nədir, amma çox təəssüf ki, yəni onun ardınca yəni qollar gəldi. Biz bilirik ki, Çempionlar Liqasında bəlkə ilk dəfə idi ki, hər kəs Qarabağdan 3 xal gözləyirdi bu qarşılaşmada. Favorit kimi bəlkə də ilk dəfə biz göstərilirdik və bu əlbəttə ki, komanda əlavə bir gərginlik yarada bilər, həm də məsuliyyət yarada bilər. Bu komandanın oyununa təsir etdimi? Necə düşünür? Yəni ümumilikdə bunun hər hansı bir təsiri var idimi? Əslində deyə bilmərəm dəqiq, həqiqətən hər hansı bu təzyiqin bir təsiri oldu komandaya, yoxsa yox. Əgər müəyyən bir çox oyunlarda Qarabağ, yəni Çempionlar Liqasında adı sanlı komandalara qarşı favorit kimi göstərilirsə, həqiqətən nə xoş bizə, yəni bu doğrudan Qarabağ adına çox böyük bir andır, məqamdır. Amma bilmirəm, yəni mənə çətindir demək, belə bir məqamın, belə bir təzyiq həqiqətən bizə təsiri oldu, yoxsa yox. Amma bundan sonra biz zaten həmişə oyunlarda zövq alaraq oynamışıq və çalışmalıyıq ki, bu qalan oyunlarda da yəni eyni ilə zövq almalıyıq. Yəni bu böyük turnirin ləzzətini çıxarmağa çalışmalıyıq. Təşəkkür edirik. Növbəti oyunlarda uğurlar arzulayırıq. Emanuel Adayinin də fikirlərini öyrənmək istərdik. Əlbəttə ki, qarşılaşmada üzücü məqamlar oldu. Əsas da söhbət nəticədən gedir və Qarabağ komandası bu görüşdə favorit göstərilirdi. Hər kəs Qarabağ komandasından qələbə gözləyirdi və hücum xəttində də əslində yaxşı oynadığımızı deyə bilərik. 2 gol vurmuşuq. Bəs Qarabağın qələbəsi üçün bu gün nə yetmədi? Emanuelin fikri nədən ibarətdir? Mənim fikrimcə axırda bizə ikinci hissənin ikinci yarında bizi güc bəs eləmədi və biz inamı itirdik. Çünki yorğunluq hiss olunmuşdu, çünki meydançalar biraz ağır idi o yağışdan sonra. Məncə bizim yaxşı nəticə üçün və qələbə üçün axırda güc bəs eləmədi. Son vaxtlar Emanuelin formasında da çox yaxşı mənada dəyişikliyi var və bunun səbəblərindən biri kimi belə baxanda da hiss olunur ki, çəki salma məsələsi də var ki, yəqin bu da onun formasına təsir edib və ümumilikdə Qarabağa gələndən sonra mənə elə gəlir ki, hal-hazırda özünü tam uyğunlaşmış hesab edə bilər. Bu haqda və növbəti 2 oyun haqqında fikirlərini öyrənmək istərdik. Baş məşqçi mənim söhbətim olmaz. Baş məşqçi mənə söhbət edib ki, mən öz bədənimə fikir verim, öz çəkimə fikir verim və ondan sonra mən lazım olan nəticələri çəkdim və bəli, son vaxtlar, son aylar özümü yaxşı hiss eləyirəm bu çəki ilə və çalışıram ki, əlindən gələn eləyim ki, axırda sonunda komandaya kömək eləyim. Təşəkkür edirik, növbəti oyunda uğurlar arzulayırıq. Bəli, hörmətli izləyicilərimiz, Qarabağ klubunun YouTube kanalı olaraq məhz bugün
Ajaxla görüşdə baş verənləri sizə tam təqdim etməyə çalışdıq. Təəssüf ki, nəticə ürəyimizcə olmadı, amma ümidimizi itirmirik. Qarşıda 2 qarşılaşma var, Eintracht və Liverpoolla görüşlər var ki, çox ümid edirik ki, Qarabağımız bu qarşılaşmalarda lazım nəticəni qazana biləcək. Əlbəttə ki, oyun haqqında futbolçular öz fikirlərini bildirdilər və ümidvarıq ki, növbəti görüşlərdə daha yüksək əhval-ruhiyyə ilə sizinlə sağollaşacağıq. Kanalımızı izləməyə davam edin.